Salamlar, proqramlaşma dərslərinə davam edirik. Bu dərsimizdə deməli, biraz indiyə qədər yazdığımız kodlar həm analiz eləməyə çalışacaq. İndiyə qədər yazdığımız ardıcıl proqramların ardıcıl şəkildə icra olması mexanizmini anlamağa çalışacaq və ardıcıl olmayan strukturları gələn dərsimizdə artıq o dərsə keçid eləməyə çalışacaq deyə artıq bu dərsdən onun təməlini qoymağa çalışacaq. Deməli, əvvəlcə əvvəlki dərslərdə biz riyazi və məntiqi ifadələri keçmişdik, C++-ın strukturu, dəyişənlərin elanı, mənimsətmə bu kimi şeyləri keçdik, bitirdik. İndi növbə dediyim mövzudadır. Deməli, biz indiyə qədər dərslərimizdə compiler direktivlərdən, yəni yuxarıda yazdığımız include iStream, daha sonra declarationlardan istifadə etmişik, yəni dəyişənlər yaratmışıq və onları mənimsətmişik qiymətləri ilə. Daha sonra instructionslardan istifadə etmişik. Bunlar da ki, müəyyən bir prosesi həll etmək üçün istifadə olunub. Məsələn, ola bilər ki, riyazi bir məsələni həll etmək üçün istifadə etdiyimiz əmri də instructiona qata bilərik. Deməli, burada nə yazılıb bizim üçün? Compiler direktivlər kompilyasiya zamanı, yəni compiler işləyən zaman istifadə olunur. Compiler başa düşür ki, bu proqramın icrası üçün bizə iostream lazımdır. Yəni, iostream, məsələn, include iostream yazmışıq, o bizə mütləq lazımdır. Ona görə onu gətir ki, biz istifadə edə bilək. Əks halda, sin və cout kimi əmrləri istifadə edə bilmərəm. Namespace isə ona görə yazmışıq ki, onun std qrupunun içərisində olanları mən istifadə edəcəm. Ona görə yazmışam. Amma iostream olması o heç bir mənə daşımır. Dəyişənlər ona görə elan edirik ki, əvvəzdən bilək ki, nələri istifadə edəcəyik və nə qədər yer zəbt olunacaq bizim proqramımız tərəfindən. Bunları bilmək üçün dəyişənləri elan edirik. Və instructionsları, yəni əmrləri sıralı şəkildə, düzgün, yəni mənalı şəkildə və düzgün sırayla yazsa, o zaman biz hər hansı bir problemin yaxşı həll yolunu, yəni efficient, yəni daha keyfiyyətli həll yolunu, daha müsbət həll yolunu tapa bilərik. Deməli, indiyə qədər biz həmişə sadə proqramlar yazmışıq, sadəcə xətti proqramlar yazmışıq. Bu xətti proqramlarda bir-bir, sətir-bəsətir bizim əmrlər icra olunmağa başlayıb və hər sətri isə nöqtəli vergül ilə bir-birindən ayrılıblar. Nöqtəli vergül vasitəsilə başa düşür ki, bizim əməliyyat sistemi ki, bunu icra edib, daha sonra onu icra eləməliyəm. Və burada, deməli, bir əvvəlcə proqramın ardıcıl olaraq icra prosesində nəzərə almalı olduğumuz ardıcıllıqdan söhbət gedir. Əvvəlcə, biz bütün dəyişənləri nəyi ki istifadə edəcəyik, onu həmişə çalışmalı yuxarıda elan edək ki, sonradan problem yaranmasın, olmayan dəyişəni istifadə edəməyim və onların qiymətləri, əgər istifadə olunacaqsa, onun qiymətləri mütləq əvvəlcədən otuzdurulmalıdır ki, özünə, sonra problem yaşamayaq və yaxud da səhv bir qiymət almayaq oradan. Və hər hansı bir icra olunacaq əmrlər, məsələn, tutaq ki, bir riyazi proqram düşünək, riyazi məsələ həll edən proqram düşünək. Burada riyazi bir düstur həll olunmalıdır, tutaq ki, onu dəyişənin elanından dərhal sonra, qiymətlər də atmışıqsa əgər, dərhal sonra yazırıq ki, bu həll olunsun. Və əgər bizim həmin o statementə çatana qədər, məsələn, hər hansı A üstə gəli B əmrinə qədər çatana qədər, biz yuxarıda AB dəyişəni təyin eləmişik və o AB dəyişənin qiyməti 5 ilə 3-dür, tutaq ki, əvvəlcə. Amma sonradan mən onu dəyişib, məsələn, tutaq ki, 7 ilə 8 eləmişəmsə, artıq o A üstə gəli B əmrinə gələndə, orada A ilə B artıq 7 və 8 kimi qəbul olunur, çünki o əvvəldən artıq dəyişib. Yəni, bizim əmrlər sıra ilə bir-birin ardınca işləyirlər deyə artıq bizim dəyişənin qiyməti update olunub, yəni yenilənib. Ən sonda isə həmişə də yox, yəni main metodunda ki, bunu belə qəbul edir, main metodunda həmişə, amma digər metodlarda görəcək ki, bunsuz da olur. Return statement qoyulmalıdır ki, bizim əməliyyat sistemi başa düşsün ki, bu proqram burada sonlanacaq.
Daha sonra burada bir nümunə verilib bizə. Deyir ki, təsəvvür edin ki, A və B ədədləri var, integerlər, yəni tam ədədləri var. Bu ədədlərdən biz deməli, bu ədədlərə verilən qiymət nəticəsini biz yoxlamalıyıq ki, B A-ya bölünürmü tam olaraq, yoxsa yox. Deməli, bunu əvvəlcə biz öz beynimizdə canlandıraq ki, necə bir şey ola bilər. Deməli, əvvəlcə biz B-ni A-ya bölərik və oradan qalan qalığı taparıq. Və B-nin A-ya tam bölünməsi o zaman ola bilər ki, qalığımız sıfır olsun. Və biz bunu yoxlamalıyıq ki, əgər qalıq sıfırdırsa, bu o deməkdir ki, A B-yə bölünür. Qalıq 1-dirsə, onda A B-yə bölünmür. Deməli, bu o deməkdir ki, qalıq 1-dirsə deyəndə, yəni qalıq əgər sıfırdan fərqlidirsə, daha doğrusu sıfırdan fərqlidirsə, deməli A B A-ya bölünmür. Və bunu yazmaq üçün bizdə burada belə bir problem ortaya çıxdı ki, əgəri necə yazacağam mən? Yəni şərt indiyə qədər biz keçməmişik. Şərt bir əmrini hələ ki öyrənməmişik. Yəni burada artıq biz sıranı pozmaq məqamına gəlib çatırıq. Amma əvvəlcə indi biz bunu onsuz, yəni ifsiz həllini baxmağa çalışaq. Təsəvvür edin, bu R bizim nəticədir, yəni remainder-dır burada. Remainder, yəni qalıq, qalığımızdır. A-nın B-yə bölünməsindən alınan qalığı atırıq ora. Daha sonra flag dəyişəni var. Tutaq ki, bu məntiqi bir dəyişəndir. Bu flag dəyişəninə yoxlayırıq ki, R bərabərdir, bərabərdir mi 0? R bərabərdir, bərabərdir 0 bizə nə qaytaracaq? İfadənin qiymətinin, yəni R-də olan hesablamanın, R atılmış hesablamanın qiymətinin sıfıra bərabər olub olmamasını. Yəni qalıq sıfıra bərabərdir mi yoxlayırıq burada? Bərabərdirsə 1 qayıdacaq, deyilsə 0. Deməli, flagin 1 olması o deməkdir ki, bizim qalığımız sıfıra bərabərdir, yəni B A-ya tam bölünür. Əslində burada A böl B yazıblar. Amma məsələdə B böl A demişdilər. B divide-sa, tərsinə demişəm mən. Yəni A-nın B-yə bölünməsi alınan qalıq lazımdır bizə. Amma R sıfırdan fərqli olsa, onda qalığımız sıfırdan fərqli deməkdir. Bu da deməkdir ki, A B-yə tam bölünməyəcək və yaxud da B A-nı tam bölməyəcək. Məni burada proqramın ümumi strukturu verilib. 3 dənə dəyişən götürürük, A, B, R və bir dənə də hamısı int tipində, çünki biz dediyi tam ədədlərlə işləyəcəyik bu proqramda. Boolean bir dəyişən götürürük, yəni məntiqi bir dəyişən götürürük. Daha sonra ekrana yazırıq ki, A və B ədədlərini daxil edin. A və B ədədləri istifadəçi tərəfindən daxil olunur. Ondan sonra biz qalığı hesablayırıq. A-nın B-yə bölünməsindən alınan qalığı. Daha sonra boolean dəyişənə biz həmin qalığın sıfıra bərabər olub olmamasını atırıq. Daha sonra yazırıq ki, does B divides A? Yəni B A-nı tam bölə bilirmi? Yəni A B-yə tam bölünürmü? Orada biz divides flag dəyişəninin nəticəsini atırıq. Yəni bu tam bölünürsə, buradan çıxan nəticə 1 olur, bölünmürsə 0. Buradakı ifadəni mən olduğu kimi bura köçürəcəm ki, vaxtımız onu yazmağa getməsin. Burada kommentləri silək. Kommentləri sildik. İndi bunu işlədib yoxlayaq. Əvvəlcə elə qiymət verək ki, burada səhvimiz var. Nə səhvimiz var? See out. Give A and B. Dırnaqlar ola bilər səhvdir. Give A and B deyək. Dırnaq problemi idi. Fərqli dırnaq idi. Bir də burada da eyni problemimiz var. Onu da silək. Does B divide A? Bu şəkildə yazaq. Deməli, burada deməli biz əvvəlcə 2 dənə ədəd verməliyik A-nın B-yə. Məsələn, indi biz A-nın B-yə bölünən bir qiymətini verək. A-ya 6 verir, B-yə də 2. Bu yoxladı ki, A B-yə bölündü, 6 bölü 2 böldü, qalıq alındı 0, R dəyişənini atdı. Daha sonra biz yoxladıq, R sıfıra bərabərdir mi? Bərabər olduğu üçün bura 1 qayıtdı. Ona görə divides flag dəyişənini ekrana çap edəndə burada 1 yazıldı. Amma indi mən məsələn bölünməyən bir şey yazsaydım, tutaq ki, 5, 3 yazaq.
Burada 0 qayıtdı, çünki 5-i 3-ə böldü, qalıq 1 oldu. Daha doğrusu 2 oldu. Onu atdı R-ə. R də 2-yə 0-a bərabər olmadığı üçün burdan qayıtdı 0. Ona görə mən bunu ekrana çap edəndə burada 0 ekrana çap olundu və bu şəkildə mən yoxladım ki, A, B-yə tam bölünür, yoxsa yox. Və bu dərsdə əslində məntiqi bunun müəyyən şərtlə olmalı idi. Yəni, A, B-yə bölünürsə belə yazardı, yəni bölünür yazardı, bölünmürsə də bölünmür yazardı. Amma biz hələ ki, həmin o operatorları keçməmiş idiyə, orası sadəcə keçid edilir deyə, əsas məqsəd ora keçidin bu dərsdə təmin olmasıdır deyə, bura qədər kifayətlənirik bu dərsimizdə. Deməli, ümumi olaraq dərsimizə ən sonda, sonlandıranda belə nəzər salsaq, bu dərsdə biz əmrlərin arzu olaraq icra olunması və bu icra olunmasında bəzi maraqlı məqamlara toxunduq ki, nələrə diqqət edəmək lazımdır. Növbəti dərsimizdə görüşmək ümidi ilə hər birinizə uğurlar və suallarınızı rəy bölməsində bildirə bilərsiniz. Hələlik.